İmişli rayonunun daha bir ucqar kəndə mavi yanacaqla təmin edildi. Rayonun Qaraqaşlı kəndinə ilk dəfə təbii qazın verilməsi münasibəti ilə tədbir keçirilib. Tədbirdə rayon icra hakimiyyətinin və Azəriqaz istehsalat birlikinin təmsilçiləri, iqtisadiyyat nümayəndələri iştirak ediblər. Bildirilib ki, 305 abonentə olan kəndin qazlaşdırılması üçün bir pilləli sistem tətbiq edilib. Ümumi uzunluğu 750 metr müxtəlif diametrli polietilen və 29658 metr uzunluqda müxtəlif diametrli metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. Evlərə 305 ədəd sayğaç və fərdi tənzimləyici quraşdırılıb. Qeyd olunub ki, hazırda İmişli rayonunun daha 13 kəndində tikinti quraşdırma işləri davam etdirilir. Yaxın günlərdə tikintisi başa çatmış yaşayış məntəqə lərinə ardıcilliklə təbii qazın verilişi təmin ediləcək. Daha sonra mavi yanacağın verilişini bildirən məşəl alovlandırılıb. Tədbir iştirakçıları evlərdə olub təbii qazın verilməsinə baxış keçirib. Zərifə Mahmudova, Aydın Yavərzadə, Dünya TV